Yani burada tatile şeklinde. Gelin çıkarlar, gelin ayrıca şekil çektirelim. Bir küsürü var mı? Sağ olun. Sağ olun. Sizi davet edelim. Çok sağ olun. Sağ olun. Siz Azərbaycan şöhrətini, sərhədlərini genişlətdiniz. Eşq olsun sizə. Sağ olun. Mən Şuşada yazıram. Şuşada yazıram. Yazın. O böyük bir qəhrəmanı. Mən ordunu ümsətdim. Sağ olun. Davam eləyəcəklər. Şöyle bu gün sabah. Xəzərlərə yarpaq verməz. Haqsızlara haq verməz. Yağlara torpaq verməz Azərbaycan prezidenti. Sağ olun. Çox sağ olun. Ben fikirleşirim ki gelenin payı günlerini böyle bir beynahak gelmesi var geçirmeyi. Tüm gruplar burada geçirdi, yok da var. Keçir. Beyler çağırarak karıştan yok. Yaxşı olur. Yer de var da burada geçirme. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Bu mühteşem. Yaxşı ki var. Sağ olun. Hələ də inanmırım. Əfsanədir hamımız üçün. Cənab prezident, mən sizin o iyun ayında dediyiniz tədbirdə iştirak etdim. Orada mərkəz komitədəydim. Açılışda? Yox, ikincidir, yayda, iyun. Hə, yayda, bəli. İyunda mərkəz komitədəydim, onda buradaydım. Və bir şey yaxında dayanmışdım. Və siz deyəndə ki, ata vəsiyyəti, mən kövrəldim, ona da bir şey yazmışam. Bax, çap edəcəm. Sağ olun. Şey canımda qız, Zeyir bəy günlərində mən də gəlmişdim də, onun gəlinə. Ve Hacı Bəlinin abilərsini dağıtmışlar. Şiiri de kalmıştı. Dünən onu açtık, gidip bakarsınız. Var oldu. Vagif'in üstünün yerinde de bir balaca böyle dağma tipli bir dükkan açmıştı. İlk açılışta mən də iştirak edəmişəm. Azərbaycan televiziyasının nümayəndəsi kimi reportajı mən hazırlamışam. Mən dəvət eləmişdim yani o vaxt iştirak edənlərdə. Mən bizi elə ona görə dəvət təşəkkür edirəm. Siz doğru. Və orada bir ben okuduğum şehri bu beraberinde sözde. Abi kışta yoksa yayda? Hem kışta hem kışında da. Dayı Zirvi'nin açılışında da mekan şeyledim. Onu önderim. Çok sağ olun. Allah korusun. Sağ olun. Allah korusun. Allah korusun. Allah korusun. Allah korusun. Allah korusun. Allah korusun. Kazakistan, Heydər Əliyev fondunun dəvətini alan kimi qaça-qaça gəlmişəm. Və bizə də şey verir. Kişi kişiliyi yaşadar canda, tarixdə kişilər qəhrəmanı var. Ocağın başında, kişi duranda torpağı qorumaq çox asan. Yaşı, var mı? Təşəkkür edirəm. Müəllim də iştirak edir. O vaxt sizlə sizi dəvət eləmişəm. Her şeye göre. Yadınızda da ben. Kral kültü bir teşekkür ederim. Cenab-ı Hakk'ın biz de gençlerin adından size teşekkür ediyoruz. Genç yazarların adından. Ben Qarabağ'ın işğalıyla yaşlıydım ama şimdi sevinirim ki artık o işğaldan büyüyeyim. Çok sağ olun. Çok güzel. Çok sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.